ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. Evvela kardeşler, hamınızı Allah'ın selamıyla selamlayarak diyelim ki Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Ve sonra Allah'tan istiyorum ki Allah subhanahu teala bu meclisi hayırlı meclislerden etsin ve bizi daim sözün hakkına tabi olanlardan etsin. Ve sonra ilk önce öz asi nefsimi, sonra sizleri Allah'tan korkmağa, tekvalı olmağa çağırırım. Çünkü bu Müslüman için en yaraşılan, en güzel sifatlardandır. Tekvalı olmak. Necə ki Allah subhanahu teala Kur'an-ı Kerim'de buyurur ki وَتَزَوَّدُوا فَاِنَّ خَيْرَ الزَّادِ التَّقْوَى. Özünüzə azüqə toplayın. Həqiqətən ən xeyirli azüqə təqvadır. Allah qorxusudur. Ondan gözəl azüqə yoxdur. Və Allah subhanahu teala bizə bol-bol nemətlər endirib və biz gərək bu nemətlərin qarşısında Allaha layiqli şükür edək. Bu nemətlərdən ən fəzlətlisi də, ən üstünü də hidayət nemətidir. Allah bizi seçib öz yoluna yönəldib. Bu da Allah'ın sevdiği ve razı kaldığı şəxslərdir ki, hansı ki Allah subhanahu teala istediğini hidayet edir, istediğini doğru yola yöneltir. Necə ki Allah subhanahu teala Quran-ı Kerimdə buyurur ki, İnneke la tehdi men ahbabd, velakin Allah yehdi men yeşa. Peygamberinə sallallahu aleyhi ve sellem xitab edərək buyurur ki, sən istediğini doğru yola yöneltə bilməzsən, həqiqətən Allahdır istədiyini doğru yolda. Allah istəyib, sevib, seçibsə, deməli bu sənə Allah tərəfindən verilən böyük bir nemətdir. Bunun qədrini bilmək lazımdır. Unutmaq lazımdır ki, lazım deyil ki, bizə verilən bu neməti qədrini bilməsək, Allah subhanahu taala əlimizdən ala bilər. Deyir ki, uca Allah Quran-ı Kerimdə buyurur: "Lə-in şəkərtum lə-əzidənnəkum və lə-in kəfərtum innə əzabi lə-şədid." Əgər mənə şükr etsəniz, mən sizə verdiyim nemətləri artıraram. Yox, əgər nankorluq etsəniz, həqiqətən mənim əzabım şiddətlidir. Allahın əzabı şiddətlidir. Verdiyi nemətləri istədiyi kimi də alar. Kim istəyər ki, hidayətdən, tövhiddən, şirkə, zəlalətə qayıtsın, nurdan zülmətə qayıtsın. Heç kəs istəməz. Bu nemət sənə verilibsə, onun qədrini bilmək lazımdır. Və sənə verilən nemətlərdən, ən gözəl nemətlərdən biri də qardaşlıq nemətidir. Yaşayışından, yerindən, rəngindən, irqindən fərqli olmayaq, Allah subhanahu taala bizi qardaş edib. Uzaq məsafə qət etməyimizə baxmayaraq, amma bizim bu qəlbimizi bir-birinə sevdirən Allah subhanahu taaladır. Hansı ki bizi qardaş eləyib. Deyir ki Allah Subhanahu taala Quran-ı Kerimdə buyurur ki: "Va'tasimu bihablillahi cemian ve la tafarraqu." Allahın ipindən möhkəm yapışın, parçalanmayın. "Vezkuru ni'metallahi aleykum iz kuntum a'da'an fa'alafa beyne qulubikum." Allahın nemətlərini xatırlayın. Halbuki siz düşmən idiniz. Allahın neməti sayəsində qardaş oldunuz. Allahın neməti sayəsində. Bu Allahın bizə nemətidir ki bizi qardaş edib. Heç birimiz bir-birimizi tanımırdıq. Allah sevgisi, Allah üçün olan sevgidir ki, bir-birimizə sevdirib bizi. Bir-birimizi qardaş edib. Bir-birimizin yanında oturub bir-birimizi sözünü dinləyirik. Bir-birimizə nəsiyyətini dinləyirik. Bir-birimizə kömək edirik, yardım edirik. Bu, böyük bir nemətdir. Bu, elə bir xəzinədir ki, dünya xəzinələri bunun yanında yalandır. Bütün dünya xəzinələrindən daha dəyərli bir xəzinədir qardaşlıq neməti. Çünki qardaşlıq neməti olduğu halda, necə ki, az öncə zikr etdiyim ayədə, düşmən idiniz, Allahın neməti sayəsində nə oldunuz? Qardaş oldunuz. Düşmənçilikdən qardaşa çevrildi bu Allahın bu neməti. Qorxudan əminamlılığa çevrilir. Təsəvvür edin, necə böyük xəzinədir. Qardaş olmasa, düşmən olsa necə olar? Əminamanlıqda olmazsa. Qorxarsa mal votalayar, namusla göz dikər, sənə qarşı düşmənçilik eləyər. Amma bu nemət, bu elə bir xəzinədir ki, Allah subhanahu taala müsəlmanları qəlbinə salıb, bir-birini qardaş eləyib bir-birinə
onların malı, qanı, canı haram olub bir-birinə. Bir-birinin namusuna göz tikməz, bir-birinin malına, qanına göz tikməz. Ona görə hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əl-muslimu əxul-muslim." Müsəlman müsəlmanın qardaşıdır. "Lə yəzlimuhu." Ona zülm etməz. "Və lə yəsləmuhu." Onu təslim etməz. Başqa rivayətdə gəlir, "Lə yəhqiruhu və lə yəxzuluhu." Onu təhqir etməz, onu köməksiz buraxmaz. Onun ticarətinin üzərində ticarət etməz. Onun elçi getdiyi qıza elçi düşməz. Çünki bunlar qardaşlığı pozan amillərdir. Və hədisin ardında, bu hədisin ardında buyurur ki, "Mən kənə fi həcəti əxihi kənə Allahu fi həcəti." Kim bir müsəlman qardaşının ehtiyacını ödəyərsə, Allah subhanət Allah onun ehtiyacını ödəyər. "Və mən fərracə an muslimin kurbətən min kurabid dünya fərracə Allahu anhu kurbətən min kurbət yevməl qiyamə." Kim bir müsəlman qardaşının dünya sıxıntılarından bir sıxıntısını aradan qaldırarsa, Allah subhanət Allah onun qiyamət günü sıxıntılarını aradan qaldırar. "Və mən sətərə muslimən sətərəhullahu yevməl qiyamə." Kim müsəlmanın eybin örtərsə, Allah qiyamət günü onun eyblərini örtər. Başqa rivayətdə gəlir ki, kim müsəlmanın eybin bu dünyada örtərsə, Allah onun dünya və ahirətdə eyblərini örtər. Və başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim bir müsəlmanın eyblərini açarsa, evində gizlətsə belə Allah subhanət Allah onun eyblərini açar. Subhanallah. Nəyə görə? Çünki bu qardaşlıq elə bir şeydir ki, səni qoymur bu əməlləri etməyə. Çünki hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub ki, "Əl-muslimu mən səlim-əl-muslimunə min lisanihi və yədih." Müsəlman o kəsdir ki, müsəlmanlar onun əlindən və dilindən salamat olsunlar. Onun əlindən və dilindən başqa müsəlmanlara zərər gəlməsin. Müsəlman o kəsdir. Qardaşı vaxt zərər verməli deyilsən. Daim xeyir almalıdır, sənə əlindən xeyir gəlməlidir. Çünki uca Allah Quran-ı Kərimdə möminləri, əsl möminləri qardaş adlandırıb. "İnnəməl müminunə ixvə." Həqiqətən möminlər qardaşdırlar. "Fə əslihu beynə əxəvəykum." İki qardaşınızın arasını islah edin. Allahın əmridir. Möminlər qardaşdır. O iman neyməti bizi qardaş edir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Mən kənə fi həcəti əxihi kənə Allah fi həcəti." Kim bir qardaşının ehtiyacını ödəyərsə, Allah subhanət Allah onun ehtiyacını ödəyər. Və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, "Mənim bir qardaşımın ehtiyacını ödəməyimin üstündə durmağım, ehtiyacını ödəməyim bu məsciddə, yəni Peyğəmbər məscidində bir ay etikaf etməkdən daha xeyirlidir." Subhanallah, fəzilətə baxın. Bir ay etikaf etmək Peyğəmbər məscidində. Peyğəmbər məscidində bir namazın fəzləsi nə qədir? 1000 dəfə başqa yerdə qılınan namazlardan artıqdır. Bir namaz. Bir ayda nə qədər namaz var? Bu təkcə namazdır. Peyğəmbər məscidində rauda var. Peyğəmbər məscidində başqa ibadətlər edirsən, etikaf var. Nə qədər fəzilətlər var? Zikirlər var, Quran oxumaq var. Peyğəmbər məscidində ilm tələb eləmək var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində buyurur ki, kim bu məsciddə ilm alarsa, o Allah yolunda cihad etmiş savabı qazanır. Subhanallah, o boyda fəzilət. Bir ay etikaf etməkdən daha xeyirlidir qardaşımın ehtiyacını ödəmək. Ödəməkdən. Yəni ödəmək ondan daha xeyirlidir. Nəyə görə? Çünki hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, müsəlmanlar sevgidə, məhəbbətdə, birlikdə bir cəsəd kimidirlər. Bir cəsəd kimi. Onun bir əzası əziyyət verəndə, xəstələnəndə bütün bədən qızdırma və yuxusuzluqla ondan əziyyət çəkir. Bir bədənin üzvü, əlin kesilsə, necə olarsan, bütün bədən narahatçı olur, qızdırma olur, gecəni yata bilmirsən, yeməyimin belə dadı qalmır. Çünki o bir üzvü itirirsən, üzvün əziyyəti var. Müsəlmanlar da elə birlik olmalıdır, elə qardaş olmalıdır. Bir qardaşın ehtiyacı varsa,
o qardaşın ehtiyacında elə durmalısan ki, sanki sənin bədənin bir üzvü yaralıdır, xəstədir. Özünü necə müalicə edirsən, elə müalicə eləməlisən. Çünki hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Lə yu'minu əhədukum həttə yuhibbə li əxihi mə yuhibbu li nəfsih." Sizdən biriniz iman getirmez veya kamil iman getirmez. O vaxta qədər ki, özünə istədiyini qardaşda istəmədiyincə. Özünə nə istəyirsən qardaş, o da onu istəməlisən. İstəmədiyincə sən kamil iman getirmiş olmazsan. Necə qardaşın evində ac yatır, sən necə rahat yata bilərsən? Qardaşdır, bədənin bir üzvüdür. Necə rahat yata bilərsən? Sələflərdən gəlib ki, bəzi rivayətlər gəlib ki, müsəlmanın iki qardaşın misalı iki əlin misalındadır. Onlar deyir, bir-birini yuyur. Bir əl olsa bir əl özün necə yuyar? Özün necə tamamlaya bilər? Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem hədisində buyurur ki, وَكُونُوا عِبَادَ اللّٰهِ اِخْوَانَا Ey Allah'ın qulları! Qardaş olun! Bu böyük neymətə bizi həvəsləndirir. Çünki qardaşlıqda, qardaş olmaqda o imanın şirinliyi var. Necə ki, Ənəs radiyallahu anhdan gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ثَلَاثٌ مَنْ كُنَّ ف۪يهِ وَجَدَ حَلَاوَةَ الْا۪يمَانِ Üç şey. Kimdə olarsa, üç xislət, kimdə olarsa, o imanın şirinliyini duyar. Birincisi, Allah və Rasulunu hər bir kəsdən çox sevməyincə, sevərsə, hər bir kəsdən çox sevərsə, o zaman imanın şirinliyini dalar. İkincisi, bir kişini yalnız Allah üçün sevərsə. Və üçüncüsü, odda yanmaq istəmədiyi kimi, küfrə qayıtmaq istəmədiyincə. İmam İbn-i Rəcəb rahiməhullah bu ikinci xislət barəsində buyurur ki, bir kişi Allah üçün qardaşını sevinməsi barəsində, bu deyir, imanın əslidir və imanın ən uca dərəcəsidir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem burada birinci xislətdən sonra getirdi o hansı xislət ki, Allah və Rasulunu sevmək, hamısından daha çox sevmək, ondan sonra getirdi nəyə görə? Çünki bir kəs Allah və Rasulunu sevərsə, onun öz qardaşına olan sevgisi də Allah üçün olar. Ona olan nifrəti də Allah üçün olar. Dostluğu, düşməncisi də Allah üçün olar. Onun nəfsində havasına bir yer qalmaz. Düşmənçilik etsə də Allah üçün edəcək, dostluq etsə də, sevsə də, nifrət etsə də Allah üçün edəcək. Və bu da insanın Allahın sevdiyi sözlərdə, əməllərdə, şəxslərdə sevməyi tələb edir. Allah hansı sözü sevirsə, hansı əməli sevirsə, hansı şəxsi sevirsə, sən də onu sevməyi tələb edir. Və eləcə də Allah hansı sözü, hansı əməli, hansı şəxsi nifrət edirsə, sən də onu nifrət etməyi tələb edir. Deməli, sən bu iki xislət birləşir. Sən Allah və Rasulunu hər kəsdən üstün sevərsənsə, o zaman sənin qardaşına olan sevgin də ixlaslı olar. Allah üçün olar. Allah üçün olduğu zaman o mənə nə dedi, o mənə belə dedi, o mənə hələ elədi, o mənə əyri baxdı, o mənə güldü, o mənə belə şey elədi. Bunlar boş şey olar. Çünki Allah üçündür sevgin. Allah üçündürsə bağışlayacaqsan. Hədisdə Ömər radiyallahu anhdan gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnne min ibadallahi la unasan ma hum bi anbiya ve la shuhada yaghbituhumul anbiya ve shuhada yawmal qiyamah bi makanihim min Allahi taala. Allah'ın qulları arasında elə şəxslər var ki, onlar nə peyğəmbər deyirlər, nə də ki şəhidlər deyirlər. Amma peyğəmbərlər və şəhidlər belə qiyamət günü Allahın onlara verdiyi mənziləyə görə onlara qibdə aparacaqlar. Kimlərdir? Səhabələr soruşdular Peyğəmbər sallallahu aleyhi ve sellem. Dedilər, ey Allahın elçisi, kimlərdir onlar?
biz de istiyoruz onlardan olmak. Kimler de onlar? Dedi ki Peygamber sallallahu aleyhi ve sellem dedi ki onlar hiçbir mal aralarında olan hiçbir mal devlet olmadan, hiçbir kohumluğu alakası olmadan birbirini Allah için sevenlerdi. Ne kohumluk alakalar var, ne de ki ticaret, mal devlet söhbəti var aralarında. O mənə pul verdi, onu sevim. Hiçbir şey yoktu. Ve Peygamber sallallahu aleyhi ve sellem dedi ki, fevallahi inne vucuhahum lenur. Allah'a and olsun ki onların yüzleri nur olacak. Ve innehum ala nur. Onlar nur üzerinde olacaklar. Onlar insanların korktuğu gün korkmayacaklar. İnsanları hüzünlendiği gün, hüzün çektiği gün, kederlendiği gün kederlenmeyecekler. Sonra Allah subhanahu aleyhi ve sellem bu ayasını okuyor. Ela inne evliya Allahi la havfun aleyhi ve lehum ihsanun. Bilin ki Allah'ın dostları onlar için ne korku var ne de ki onlar kederlenmeyecekler. Allah'ın dostları. Allah için severler, sevenler. Ne kohumluk alakası var ne de ki bir mal devlet var. Çünkü onun kardeşi, bizim öyle bir kardeşlerimiz var ki analarımız onları doğmuyor. Ama öz doğma kardeşlerden daha sevimlidir. Çünkü doğma kardeş sana ahireti belki hatırlatmayabilir. Doğma kardeş belki hansısa bir meseleye göre sana nifret edebilir. Senden yüz döndürebilir. Sana karşı çıkabilir. Ama o kardeşlerin sevgisi Allah için olduğuna göre sana hayanet etmez, seni kömeksiz bırakmaz. Daim dayak olar, arka dayak olar. Ona göre Allah subhanahu wa ta'ala onları evliya adlanıp Allah'ın dostları adlandırır. Ve bunun için de Müslümanlar gerek birbirine hemin o Allah için seven kardeş kimi olmalılar. Necə ki Allah subhanahu wa ta'ala buyurur وَتَعَاوَنُ عَلَى الْبِرِّ وَالتَّقْوَى. Xeyir işlerde, təqvada birbirinizle yarışın, birbirinizle yardımlaşın. Çünkü onu koymaz bir asiliye düşmeye kardeşin. Kardeşi koymaz asiliye düşmeye. Asiliye düşerse onu yöneltir. Doğru yola yöneltir. Onu çalışar ki tövbe etmeye yöneltsin. Onu heveslendirer. Onun yanında durar. Ona göre Ömer radıyallahu anh buyurur ki bir kardeşinizde bir sürüşkenlik, bir azgınlık görseniz onu düzeltin. Onu düz yola yöneltin. Ve Allah'dan onun tövbesini kabul etmesi için dua edin. Onu tövbeye müvaffak etmesi için dua edin. Ve la tekunu a'vanan lişşeytan aleyhim. Onlara karşı şeytana yardımcı olmayın. Kardeşin sürüştü, sevinme sürüşmeyine. Bu büyük bir musibetti. Sürüştü, aktan döndü. Burada sevinmesi hiçbir şey yoktu. Şeytana yardım eleme. Eksine sen tut kolundan, nesiyet ele. Apar meşte. Görürsen asilik görürsen elinden tut koyma asili gelesin. Ona göre başka hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur ki unsur ehake zalimen ev mezlume. Kardeşine zalim olduğu halde de mezlum olduğu halde de yardım ele. Mezlum olduğu halde da, zalim olduğu halde da. Mezlum başa düştük, mezlum da. Kömek eliysen, yardım eliysen kardeşine. Zalim bəs. Sahabeler sorsunlar. Zalima necə yardım eliyek? Git onun elinden tutmaqla. Ona zulme koymamaqla. O pis əməl etmeye koymamaq. Ona xeyirdir. Ona yardım etmiş olursan. Ona göre kardeş o değil ki, her bir əməlində, havasında, her bir istediği şeyinde ona müvafık olasa. Hayır. Bu yalancı kardeşlikdir. O dünya şehvetleri, dünya sevgisi için olan bir kardeşlikdir. O benim dostum dedi. Hemşe yanımdadır. Filan söhbete getirdik yanımda. Filan şey belə elədik yanımda. Ama kardeşim seni hak olan yerde destekliyor. Batil olduğun halda, asilik elədiyin halda, zalim olduğun halda sen elinden tutar. Budur əsl kardeşim. Ona göre Ata rahimahullah buyurur ki bu hallar barisinde buyurur ki kardeşinizi 3 günden artık tapmasanız onun halı barisinde maraqlanın. Görmeseniz 3 günden artık
onun halı barəsində maraqlanın. Əgər xəstə olsalar, onları ziyarət edin. Yox, əgər məşğul olsalar, onları yardım edin məşğuliyyətində. Bəlkə həqiqətində ehtiyacı var. Yardım elə, məşğuldur, yardım elə məşğuliyyətində. Əgər umudublarsa, onları xatırladın. Qardaş budur. Axtarar qardaşın. Neçə qardaşlar olur ki, aylar keçəndən sonra xəbər tuturuq ki, qardaş xəstələnmişdi. Aylarla yatağında yatırdı. Bir qardaş vallahi şikayət elədi. Dedi, 3 aydır üzü üstə yatıram. 3 aydır üzü üstə yatırdım daha doğrusu. Bir qardaş mənə, bir iki qardaşdan başqa bir qardaş mənə halımı soruşmadı ki, sən haradasın 3 ay. Ata rahimullah deyir 3 gün. 3 gün tapmazsınız axtarın. 3 aydır deyir üzü aşağı yatıram xəstəlikdən. Bir qardaş gəlib soruşmadı. Belə qardaşlıq olur? Qardaşlıq belədir. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə miras buraxdığı qardaşlıq budurmu? Bu nemət, bu gözəl bir xəzinə bu hala necə gəlir? Ona görə qardaşlığı artırmaq üçün gərək onun daim yanında olasan. Allah üçün sevdikdə bu hallar sənin qarşısından keçəcək. Axtaracaqsan, yoxdursa ziyarət edəcəksən. Yardıma ehtiyacı varsa yardım edəcəksən. Köməyə ehtiyacı varsa kömək edəcəksən. İmam Şafii rahimehullah buyurur ki, bir İmam Şafii rahimehullah buyurur ki, kim həqiqi qardaşlığa sadiqdirsə, qardaşından olan bir naqisliyi qəbul edər, onun üzrünü qəbul edər. Onun naqisliyini aradan qaldırmağa çalışar və ona o qarşı edilən əməlini bağışlayar. Qardaş budur. Ona görə də qardaşlığı islah etmək üçün bir neçə səbəblər var. Bir neçə səbəb var. Onlardan birincisi, ən birincisi Allaha qayıtmaq. Çünki qəlblərin açarı Allahın əlindədir. Allaha qayıt, ibadətlərinlə, əməllərinlə. İkincisi, həmin qardaşın hissiyatlarına hörmət elə. Özü onun yerinə qoy. Ola bilsin, hansısa bir haldadır. Özü onun yerinə qoy, onu başa düş. Hörmət elə onun hissiyatlarına. Eləcə də Allaha itaətdə ona yardım elə. Eləcə də qardaşın ağrıların, acılarını hiss elə. Və bu yolda olan bu sıxıntıların səbəblərini axtar. Və onu islah etməyə çalış. Və insanları toplayan, bir yerə toplayan mühüm məsələləri xatırlat. Xatırla, yadva sal. Hansıdır Allahın neyməti? Qurandır. Quran sayəsində Allah subhanahu taala bizə əmr edir ki, Qurandan yapışın, Allahın ipindən yapışın və parçalanmayın. Allahın ipindən, Allaha qayıdanda, Allahın Quranına qayıdanda, Allahın kəlamına qayıdanda o qardaşlıq, o bağ yaranır. Və eləcə də Allahın itaətində həris olmaq, asiliklərdən uzaq durmaq və qardaşlıq haqların qoruyub onu xatırlamaq və eləcə də ən önəmlisi faydalı elm məclislərində iştirak edilmək. Çünki elm məclisləri elə bir məclisdir ki, elə bir fəzilətli məclisdir ki, Allah elçisi sallallahu aleyhi ve sellem o məclisi buyurur ki, kim Allahın evlərindən bir evində toplaşarsa, Allahın kitabını oxuyub bir-birinə öyrədərsə, onlara sükunət nazı olar və rəhmət onları bürüyər və mələklər onları əhatəyə alar. Və Allah subhanahu ta'ala o məclisdə olanları ən xeyirlilərin yanında tərifləyər. Görün, nə qədər fəzilət var. Allahın rəhmətinə ehtiyacımız yoxdur. Əlbəttə ki, var. Allahın rəhməti olan şəxsdən başqasına zərər gələr? Xeyr. Allah rəhm edibsə ona, ondan başqasına necə zərər gəlsin? Hansı ki, Allah subhanahu ta'ala rəhməti onun üzərindədir. Və Allah subhanahu ta'ala onu tərifləyir. Ən xeyirli mələkləri yanında.
7 qat səmanın üzərində səni tərifləyir. Tərifləyir ki, filan qulum elm məclisində iştirak edir. Və Allah subhanahu taala sənin günahını bağışlayır. Dedi ki, hədisdə gəlir ki, Allah subhanahu taala mələklə əmr eləyir ki, o məclisdə kimlər varsa bil ki, hamısının şahid ol ki, hamısının mən günahlarını bağışladım. Cəbrail aleyhisselam deyir ki, oradan bir kəs keçirdi sadəcə. Sadəcə deyən qulaq astı elm məclisinə. Diyanda sadəcə baxdı ki, nə danışılır. Deyir ki, şahid ol ki, onu da bağışladım. Subhanallah. Gör necə bərəkətli məclisdir, elm məclisi. Orada olan nəsə itirər. Ona görə də qardaşlar, bu qardaşlıq, necə ki, qeyd etdik, elə böyük bir xəzinədir ki, baxaq, alimlər bu qardaşlıq haqqında nə deyiblər? Əsil qardaş necə olur? İmam Şafii rahimehullah buyurur ki, qardaş odur ki, onun yanında ehtiyat eləməyəsin nəsə danışmağa. Ehtiyat eləməyə ehtiyac yoxdur. Çünki qardaşındır. Bilirsən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində buyurur ki, bir məclis əmanətdir. Bu məclis danışdın sən qardaşa bir söz dedin, əmanətdir. Nə ehtiyat eləyəcəm? Qeybət deyil danışdığım, başqa bir söz deyil. Niyə ehtiyat eləməliyəm onun yanında? Qardaş odur. Eləcə də sələflərdən bəziləri deyib ki, bu qardaşlıq haqqında. Deyir ki, mənim yanında bir kəs haqqında danışılanda mən təsəvvür edirdim ki, o mənim yanımda oturub. Baxın, necə müalicə edir. Deyir və çalışırdım ki, elə kəlmələr deyim ki, onun haqqında. O mənim yanımda oturanda onun xoşuna gəlsin həmin kəlmələr. Nifrət eləməsin o mənə o kəlmələrə görə. Başa düşdünüz? Yəni, təsəvvür elə ki, o sənin yanındadır. Və sonra istədiyi danış. Sən təbii ki, onun yanında olanda sən ona qarşı danışa bilməyəcəksən, qiymətini edə bilməyəcəksən, xoş sözlər çalışacaq danışmağa. Və beləcə qardaşlığı onlar qoruyandılar. Çünki hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, elə bir müsəlman yoxdur ki, qardaşı olmadığı halda ona bir dua eləsin, mələk ona sənin üçün də eynisi olsun deməsin. Sən hansısa bir qardaşın üçün bir dua eləyirsənsə, mələk də sənə deyir ki, sənin üçün də eynisi olsun. Qardaşın üçün xeyir danışacaqsan və xeyir dua eləyəcəksən və mələk də sənə o cür dua eləyəcək. Vallahi təcrübədən keçilib. Elə bir qardaş elə bir söz demişdi ki, və Allah subhanahu anh müvəffəq elədi, xoş dualar elədim onun üçün. Və mələk dua eləyir sənin üçün. Və Allah subhanahu anh qəlbimizi elə birləşdirdi ki, bu gündə kimi qardaşıq o qardaşla. Elə sevdirdi. Çünki sən dua etmək ilə mələk də sənin üçün dua eləyir. Yəhiyyə ibn Məaz rahiməllah buyurur ki, qardaşlıq haqqında, qardaş o deyil ki, sənin mənim üçün dua elə deməyə və ehtiyacı olsun. Qardaş, özü səni xatırlamalıdır öz dualarında. Xatırlamalıdır sənin üçün dua eləməlidir. Ehtiyac olmalı deyil ki, sənin ehtiyacın var hansısa bir məsələ, deyəsən ki, mənim üçün dua elə, mənim ehtiyacım var. Həsən Əbəsr rahiməllah buyurur ki, bizə qardaşlarımız ailəmizdən daha xeyirlidir. Baxın, iddialı sözdür. Ailəmizdən daha xeyirlidir. Niyə görə? Çünki ailəmiz bizə həmişə dünyanı xatırladır. Və qardaşlarımız isə həmişə ahirəti xatırladır. Qardaş olan, həqiqi qardaş olan sənə ahirəti xatırlatır daim. Dünyanı xatırlatmaz. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində buyurur ki, pis dostla yaxşı dostun misalını çəkən vaxtı buyurur ki, yaxşı dost ətir satana bənziyir. Ya ondan ətir alarsan, ya o ətirindən vurar üzərvə, ya da ondan gözəl iyi hiss edərsən. Və pis dostu isə körükçüyə bənzədir. Ya o sənin üstüyü bulaşdıracaq, ya da ki, paltarı yandıracaq. Pis dostu ona bənzədir. Sən də yaxşı dostdan daim xeyir görəcəksən. Qardaşından daim xeyir görürsən. Və gözəl bir söz deyir Əli ibn Hüseyn rahiməhullah. Bir kişiyə deyir ki, sizdən biriniz bir qardaşının öz
qardaşının, Allah üçün sevdiyi bir qardaşının cibinə girib rahatça pul, istədiyi qədər pul götürə bilir, bir malından götürə bilir. Deyir, xeyr. Deyir, onda qardaş deyilsin siz. Deyir. Qardaşlıq belə olmur. Sənin ərkin çatmırsa qardaşından cibinə girib pul götürməyə icazəsiz yox ha. Onun xəbəri var. Sadəcə götürürsən, götürməyə hansısa bir ehtiyacın varsa. Bu necə qardaşlıqdır? Biz də indi bunu əl eləmək olar. Min cirad qoşarlar. Fudayl ibn İyad rahimahullah buyurur ki, bu laf çətindir. Buyurur ki, əgər özdə bir dost tutmaq istəyirsənsə, qardaş seçmək istəyirsənsə, onu qəzəbləndir. Onun sənə qarşı hərəkətini görəndən sonra onu biləcəksən ki, sən onu dost tutmağa layiqdir yoxsa yox. Bugün tətbiq edə bilərik bugün onu. Dostsuz qalaraq bunu tətbiq edəcək. Allah qorusun. Bunlar sələflərdən olan sözlər idi qardaşlıq barəsində. Allahdan istəyirəm ki, Allah subhanahu taala bizi Allah üçün sevən qardaşlarda eləsin. Bizim qəlblərimizi sahabələrin qəlblərini birləşdirdiyi kimi birləşdirsin. Bizi daim xeyir məclislərində, xeyirdə öndə olanlarda etsin. Bizi haqqı haqq kimi deyib ona tabi olanlardan, batili batil kimi görüb ondan uzaq duranlardan etsin. Bizim bura cəm etdiyi kimi Firdos cənnətə cəm etsin. Subhanakallahumma hamdik və əşhədu an la ilaha illa ent və əstəğfiruka və etubu.